hamısı ağıldan kəm insanlardır, hamısı. Bunu deyə bilərəm. Başqa heç nə. Yəni, bunlar insanlara aiddir. Məncə, o qədər fərq hiss eləmirəm. Əgər üç şəxsdə, yəni bunlar insandırsa, cəmiyyətdə əgər bir xeyri və yaxud zərəri yoxdursa, bunlar barədə mən çətin ki, bir şey deyil. Belə adların eşitmişəm. Sadəcə olaraq millətimizə, xalqımıza, nə kimi xeyri deyib, onlara bilmirəm. Belə deyə bilərəm, hamısı eyni cəhətdədir, heç bir mənə kəsb eləməyən hərəkətlər edirlər mənim üçün. Yəni, heç bir oxu, yəni yaxşı və pis cəhətdən deyən mənim, çünki ümumiyyətlə yaxşı cəhətləri yoxdur. Oxşar cəhətləri odur ki, hamısı bir növ insanlara başqa növ hərəkətlər eləyərək gözə girməyə, yəni məşhur olmağa çalışırlar, daha çox məşhur olmağa çalışırlar. Fərqli cəhətləri deyə bilərik, sadə cinsiyyətləri. Fərqli. Yəni siz onları tanıyırsınız? Tanıyırım. Bir-birindən fərqli cəhətlər hansıdır? Üçü də eyni şeydir. Oxşar cəhətləri odur ki, valla hamısı çıxırlar efirdə, nə bilim, ağızlarına gələni danışırlar da, belədir. Onların oxşar cəhətləri budur. Fərqli cəhətləri də odur ki, biri yaza bilməyən şairimizdir, biri falçılıq bacarmayan falçımızdır. Onların fərqli cəhətləri bunlardır da, başqa nə ola bilər ki? Ayaq, ayım da Allah, ona cavab versəm sonra qaldım deyə gedəm. Mənim ikisi də Azərbaycan mentalitetinin aşağı səviyyəyə düşürən insanlardır. Yəni, tanıyırsan da? Tanıyıram, görmüşəm. Fərqli cəhətləri? Biri kişidir, biri qadındır. Bilmək olmur onları heç.